Qarabağ Ermənistandır və nöqtə deyən bizi yeni müharibə ilə hədələyən Ermənistan bilmir hansı qanadın altında özünə yeni himayədar tapsın. Və bütün dünyaya öz satqınlığını, nankörlüğünü bir daha göstərir. İndi özü üçün yeni ağa axtarışındadır. Bilmir kimin ayağının altına yıxılsın. Bunun heç bir xeyri olmayacaq. Ermənistanın 29 min kvadrat kilometr ərazidə rahat yaşaması üçün bir şərt var. Bizim şərtlərimizi qəbul etməlidir. Rəsmən Qarabağı Azərbaycan ərazisi kimi tanımalıdır. Bizimlə sülh müqaviləsi imzalamalıdır. Bizim şərtlərə əsasən delimitasiya işlərini aparmalıdır və ancaq o təqdirdə onlar 29 min kvadrat kilometr ərazidə, hansı ki indi onlar ancaq bunu istəyirlər, rahat yaşaya bilərlər. Əgər Ermənistan bizim ərazi bütövlüyümüzü tanımasa, biz də onların ərazi bütövlüyünü tanımayacaq. Və bunun nəticəsi nə olacaq? Bunu Ermənistan və onun arxasında duran riyakar ölkələr yaxşı bilməlidirlər. Və yaxşı bilməlidirlər ki, bizə qarşı heç bir çirkin plan həyata keçməyəcək. Bizim həm gücümüz var, həm dostlarımız var, dünyada güclü mövqələrimiz var və güclü iradəmiz var. Və müharibə dövründə və müharibədən sonraki dövrdə biz bunu nümayiş etdirmişik.